Həyatın əmələ gəlməsi dövründən başlayaraq yerin üst qatının təkamülü çox sürətlə baş vermişdir. Kəskin dərəcədə fərqlənən birliklər arasında daim canlı orqanizmlərlə, üzvü və qeyri-üzvü maddələrlə mübadilə baş verir. Məsələn, ağacların yarpaqları gölə tökülür. Göldə olan cücülərin sürfələri metamorfoz dövründən sonra gölü tərk edərək meşəyə keçir və orada quşların qidasını təşkil edirlər. Su ambarından gölə biogen elementlərin məhlulu daxil olur. Biosfer terminini 1875-ci ildə geoloq Zeus elmə gətirmişdir. Lakin bu terminin geniş yayılması 20-ci əsrin 20-ci illərində bizim planetimizin xüsusi təbəqəsi olan biosfer haqqında təlim inkişaf edən zaman baş vermişdir. Bu təlimin yaradıcısı Rus alimi Vladimir İvanoviç Vernadsky olmuşdu. Biosfer yerin təbəqəsidir. Onun hüdudlarında hər birimizin və bütövlükdə bəşəriyyətin həyatı cərəyan edir. Şaquli istiqamətdə biosferə atmosferin alt hissəsi, okean təbəqəsi, dip həyat təbəqəsi, qitələrdəki nazik yerüstü və qalın yeraltı qatlar daxildir. Bəs hansı şərtlər həyat sahəsinin varlığını müəyyən edir? Onlardan beşini qətiyyətlə demək olar. Birinci şərt, oksigen və karbon qazının kifayət qədər olması. Belə ki, canlı varlıqlar atmosferin indiki tərkibinə və təzyiqinə uyğunlaşmışlar. İkinci şərt, maye suyun kifayət qədər olması. Bizim planeti yer yox, okean adlandırsaq daha doğru olardı. Maye su planetimizdə kifayət qədərdir. Suyun çatışmaması yüzündən həyatın məhdud olduğu yerlərə planetimizdə demək olar ki, olduqca az təsadüf edilir. Üçüncü şərt, əlverişli temperatur şəraitinin olması. Nə çox yüksək, nə də çox aşağı olmasın ki, biokimyəvi reaksiyaların sürətləndiriciləri, fermentlər normal işləsin. Dördüncü şərt, canlı varlığa yaşamaq üçün minimum mineral maddələr vacibdir. Mineral maddələrin çatışmazlığı okeanların böyük sahələrində müşahidə edilsə də, bu səbəbdən həyatın olmaması çox nadir hallarda müşahidə olunur. Beşinci şərt, mühitin duzluluğu. Duzların qatılılığının dəniz suyundakından 10 dəfə çox olduğu yerlərdə həyat yoxdur. Duzlu su buxarlandırılan süngü mənbələrdə həyat yoxdur. Duzunun qatılığı 270 qram litrdən yüksək olan yeraltı sularda da həyat yoxdur. Vernadsky biosferdə geoloji cəhətdən bir-biri ilə qarşılıqlı əlaqədə olan 7 müxtəlif tip maddə ayırmışdır. Vernadsky-yə görə biosferin maddələri bir neçə komponentdən ibarətdir. Canlı maddələr. Bizim planetimizdə olan bütün canlı orqanizmlərin cəmi. Kosmaddələr, canlı orqanizmlərin fəaliyyəti ilə əlaqədar olmayan prosesləri nəticəsində əmələ gələn bütün cansız formaların cəmi. Biogen maddələr, canlı orqanizmlərin həyat fəaliyyəti nəticəsində əmələ gələn cansız formaların cəmi. Biokosmaddələr, canlı orqanizmlərin və geoloji proseslərin birgə fəaliyyəti nəticəsi olan biokos formaların cəmi. Radioaktiv maddələr, səpələnmiş atomlar, kosmos mənşəli maddələr.